Salamlar, hamınız xoş gördük. Yenə Excel-dəyik və bu gün Excel-də çox ciddi bir problemimiz var. Bunu həlləlməyə çalışırıq. Videomuza keçməzdən əvvəl qeyd eləyim ki, bu və bunun kimi Excel-də işinizə salanışdıracaq dərsləri öyrənmək istəyirsinizsə Bizim IT Azərbaycan şirkəti ilə birlikdə sertifikatlı bir Excel təlim proqramımız var. Adı müəllimlər üçün Exceldir. Yəni Excelin müəllimlərə lazım olan imkanlarını bir yerə topladığımız bir təlim paketidir. Həmin təlim paketimizdə maraqlanın və həmin təlim paketimizə qoşulun və bu və bundan daha artıqını Exceldə etməyi siz də öyrənin. Və indi gəlin keçək bugünkü problemimizə. Bu gün bizim problemimiz ondan ibarətdir ki, bizə nazirlikdən bir siyahı gəlib. Baxın burada gördüyünüz, burada bizim Müdavimlərimizin adı, soyadı, ata adı qeyd olunmalıdır. Bu OK, burada sıxıntı yox. Sıxıntı burdadır. Burada sıxıntı odur ki, biz bunu e, forma şəklində müəllimlərdən almışıq bu məlumatları, ad, soyadı, adı, soyadı, ata adı, fin kodları mənzilmişəm, telefon nömrələrlərini qəsdən dəyişdirmişəm. Bu telefon nömrələri real deyil. Bunlara zəng edəyərsiz, başqa-başqa adamlara düşərir ə itməməyinizi məsləhət görürəm. Yəni bütün nömrələrin hamısını için dəyişdirmişəm. Yəni random vurmuşam. Hamsi dəyişdirib. Ona görə də heç kim öz telefon nömrəsini görə rahat olmasın. Nömrələr düzgün deyil. Yəni dəyişdirmişəm onları. Və belə bir məlumatımız var və həmin bu məlumatları indi biz ə, nə istəyirik? Burdakı məlumatlar, yəni bu Excel-dəki məlumatları ən qısa zamanda bu vers sənədə necə atmaq olar? Bu problemi həll edirik. İlk öncə Excel sənədimizi böyüdəyəm və burada bizim ora göndərməyəcəyimiz bir kolon var. Həmin kolonu siləcəm. O kolon səhifəsindən sonra cədvəlimiz biraz sadələşir. İndi biz ilk öncə ad, soyad və ata adlarını birləşdirməliyik. Niyə? Çünki bizim az öncə gördüyümüz Word faylında onlar bir yerdə idilər. Yəni iştirakçının soyadı, daha doğrusu adı, soyadı və atasın adı. Yəni bu üç e, sütun Orda bir sütun şəklində verilib. Buna görə biz bunları birləşdirməliyik. Burada birbaşa kanka tanasiya apara bilərəm, lakin o kanka tanasiyada bir xırda problem var ki, bunların sonluqlarında boşluq yoxdur. Əgər mən o kanka tanasiyanı aparsam, sözlər bir yerdə bitişəcəklər. Şey yəni Sahiilə, İsmailova, Sabir və hamısı bir yerdə. Mən sarıya boşluq qoymaq istəyirəm. Bu problemi həll etmək üçün ilk öncə belə bir şey edirik. Burada sağ düyməni vururuq insert, bir də burada sağ düyməni vururuq insert. 2 dənə, belə deyək də, sütun gətiririk bura. Sütunların biri kiçik, biri ondan böyük olur. Və burada da eyni şəkildə sağ düyməni vururuq insert və sağ düyməni vururuq yenə də insert. 2 dənə sütun da bura gəldi. Bu sütun yenə kiçikdir. Birinci sütunumuzun içərisinə sadəcə olaraq bildiyiniz boşluq işarəsini əlavə edirik. Boşluq və enter. Və ondan sonra həmin boşluq işarəsini çəkirəm, bütün sütundakı bütün ə, sətirlərə aid edirəm. Ondan sonra digər tərəfdə də boşluğu qoyuram və çəkirəm. Aşağıı bunu da burdakı bütün Ə, sətirlərə aid elirəm. Ondan sonra ikinci sətirə gəlirəm, bərabərdi yazıram. concat konkatenasiya funksiyamdıcı işə salıram və konkatenasiya funksiyasına deyirəm ki, bu ə, sətiri götürərsən və üstə gələk, bir dəqiqə biz burada iki nöqtə qoyduq. Bəli. Və bunun üzərinə gələrsən, burdakini mötərizəni bağlayırsan və enter deyirsən. Bir oldu. İndi burada nə oldu? Sadəcə olaraq mənim o verdiyim boşluğu bütün bu sözlərin sonuna əlavə elədi. Eyni şeyi burada da eləmişdik. Ona görə bura da gəlirik, yazırıq ki konkat. Konkati yazandan sonra yeni mötərizəmizin daxilində ad, daha doğrusu soyad olan xananı götürürük və soyad olan xanaya da əlavə olaraq qoşuruq bu boşluq olan xanamızı, bağlayırıq və enter vururuq və yenə də bu şəkildə bunlar bir-birinə birləşirlər. Yəni indi burdakilərin əvəlciklərdən fərqi ilə də hamsının axırında boşluq var. Ondan sonra finindən əvvəlki sütuna gəlirəm. Bu sütunu isə biraz böyük götürürəm çünki ad soyad atadı burada birləşəcəklər. Bura gəlirəm, bərabərdir qoyuram, yenə də concat konkret yazıram. Concatdan sonra nöqtə ərzənə açıram və artıq həmin o boşluqla birləşdirdiyim sütunları götürürəm. Yəni birinci bu sütunu götürürəm. Ondan sonra nöqtə vergülümü qoyuram. Bir dəqiqə. Bəli, burada nöqtə vergülümü qoyuram və ve ondan sonra e, soyadı yazıram, boşluq olan soyadı. Onunsonra nöqtə vergülüm qoyuram və ondan sonra da ata adını götürürəm və mötərzəni bağlayıram endir. Və buyurun, artıq ad, soyad, ata adı bir yerdə toplandı. Bunu buradan götürürəm, çəkirəm aşağı və hər kəsin adı, soyadı, ata adı bir yerdə toplanmış oldu. Onunsonra bu tərəf məna alınmasın deyə bunların hamısını bura qədər seçirəm və burada hide əmrini seçirəm. Yəni ki, bu hissə gizlədildi. Artıq məndə adlar, soyadlar və ata adları var. İndi qayıdırıq Word sənədimizə və problemimiz ondan ibarətdir ki, bu məlumatlar versiyalı sənəddəki sütunlara oturmalıdır. Versiyalı sənəddə isə Nazirin göndərdiyi sənəddə bir xırda problemlər var. Çox deyil, biz də onları bu dəqiqə həll etməyə çalışırıq. İlk öncə burdan aşağı doğru seçirik. Burda nömrələməni avtomatik qoymayıblar, əllə nömrələyiblər. Mən bunların hamısını ləğv edirəm. Delete vuraraq bir dəqiqə. Delete vuraraq bütün bu nömrələmədən bir də seçmək olmur. Aha. Bəli, delete vuraraq bütün bu nömrələmədən canımı qurtarıram və qurtara bilmədim. Bir dəqiqə görək burada problemimiz nədir? Bura bəlkə də avtomatik nömrələmə atılıb. Bir dəqiqə biz bunu irəli ataq, baxaq görək avtomatik nömrələrimə varmı? Yoxdur, təəssüf ki. Onda belə eləyək, bu sadə xam variantına keçək. Ola bilsin ki, mən bayaq burada işləyəndə nələrsə dəyişdirmişəm və biz Word-ə yenə gələk. Word dokumentimizi bir də açaq və Word dokumentimizdə iştirakçı siyahısına daxil olaq. İndi baxaq görək onları bu dəfə sizə bilərikmi? Gəldik bura. Seçdik və delete. Bəli, bu dəfə sildik. Bəlkə ola bilər ki, nə isə dəyiştirmişdim, ona görə də silinmirdi. Və indi mən istəyirəm ki, burada e, sütunlar özlərini nömrələnsin, yəni avtomatik olaraq. Bunun üçün nə edirəm? Bunun üçün ilk öncə olaraq bura lazım olan qədər sətir əlavə edirəm. Bunun üçün axırıncı sətirə gəlib tabı basıram və saxlayıram. Yəni tabı saxladığım müddətdə ora mənim istədiyim qədər sətirlər əlavə olunacaq. Yəni bu qədər sətir bəncə, mənə bəsdir. Lazım olar yenə əlavə edərik. Onun sonra gəlirik burda 1-ciyə, lap burda yuxarıda 1-ciyə və burdan e, aşağıya doğru bütün hamısını birlikdə seçirəm. Yəni nə qədər ki sütun yaratmışam, birinci sütunları. Ondan sonra nömrələməyə gəlirəm və burdan nöqtələrlə nömrələməni seçirəm. Və burada görürəm ki, nömrələrin bəziləri getdilər, gizləndilər orada. Bu olmasın deyə də gəlirəm bu xəttin üzərinə. Burada mənim mausum iki tərəfli oxa çevriləcək. Diqqətlə baxsanız, bu şəkildə və burdan tutub bunu bir kədər genişləndirəcəm. Sizin indi hal-hazırda o biraz genişləmək istəmir. Biz onun bir qədər eee bir cəhd edək. Aha, tapdıq və bu şəkildə. Və bu şəkildə də biz bu hissəmizi genişləndirdik. Və bura gözəl. İndi isə məlumatların bu Excel-ə daxil edilməsinə baxaq. Bunu bu tərəfə qoyduq və bu da bu tərəfdədir. İndi nə edirik? Sadəcə olaraq çox rahat bir şey, burda bunların hamısının məşəklidir. Bu Seçirik 24 nəfəri, Ctrl C deyirik bunlara və gəlirik Wordə və əvvəlcə baxaq görək 24 dənə varmı? Və bizdə 28 dənədir və çox gözəl. Bunlardan 24 dənəsini seçirəm. Nömrələmişəm artıq, bilirəm hara gedərdi nömrəni yəndən sonra control v. Assalam, hər kəsin adı soyadı artıq gəldi. Və burada istəsən bunu misal üçün ortaya da çəkə bilərəm, sağa da qoya bilərəm. Yəni bu artıq gördüyünüz imkanlardır. Burada font tipini dəyişdirə bilərəm. Məsəl üçün tələblərə görə Times New Roman qoya bilərəm və s. və sairə. Bunlar hamısı əlimizdə olan şeylərdir. İndi gəldik fin kodlara. Eyni şəkildə fin kodlarda da buradan bu hissəni tutduq, seçdik, control c və eyni şəkildə burada da bir xana nı yox, bütün məlumat olan xanaları, daha doğrusu məlumat olacaq xanaları seçib, bunları da bura yapışdırırıq. Və eyni şəkildə saxta telefon nömrələrimizə də gəlirik, bunları da seçirik və buradan da bunların hamısını burada seçib və bunları da bura yapışdırırıq. Bəli, sizin saatlarla görməli olduğunuz işi biz hazırda bu Excel və Word imkanlarından istifadə eləyərək neçə dəqiqə oldu bilmirəm, amma çox qısa bir zaman ərzində həll etdik. Bəli, artıq sənədimiz imzalanmağa və təhvil verilməyə hazırdır. Diqqətiniz üçün təşəkkür edirəm. Nömrələrə zəng etməyin, hamısı səhvdir. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.